RTV'nin xəbərinə görə dekabrın 12-sində Prezident İlham Əliyev Fəxri Xiyabana gələrək xalqımızın ümummilli lideri Heydər Əliyevin məzarını ziyarət edib. Prezident İlham Əliyev Ulu Öndərin məzarı önünə əklil qoyub. Azərbaycanın dövlət himni səsləndirilib. Yəni 2021-ci ildə keçirilmiş qurultayda bilirsiniz ki, partiyanın yeni nizamnaməsi təsdiq olunmuşdur. Həmin nizamnamə ilə yəni bu saytlarda da yerləşdirilib. Artıq namizədin irəli sürülməsi səlahiyyəti idarə heyətinin səlahiyyətinə verilmişdir. Ona görə də idarə heyətinin iclasında bu məsələyə baxılacaqdır. Uzun illərdir bütün hər kəs deyirdi ki, kim Qarabağ azad edəcək, o bizim əbədi prezidentimiz olacaq. Mən düşünürəm İlham Əliyev bu 20 ildə həyata keçirdiyi siyasətlə, Azərbaycan xalqına xidmətlə və Azərbaycan dövlətinin, millətinin ən ümumdə vəzifəsini işğal olmuş əraziləri əldə azad etməklə bu vəzifəni, bu titulu daşımağı qazanmışdır və düşünürəm ki, hər bir vətənpərvər Azərbaycanlı bu fikirdədir. Buna qədərki dövrdə 69 əf qərarı ilə 9000-ə yaxın insan azadlığına qovuşubdur və bu dövlət həmin məhkum edilmiş şəxsləri bağışlayır. Siz də bağışlayın devizini, mesajını cəmiyyətə verilməsidir. Bir həmrəylik mühitidir. Bəzən öz ailə üzvünün, lap onun üçün, yəni onun yaşayışını təmin edən şəxsin cəzaçəkmə müəssisəsində olduğu səbəbi üzrə belə bir vəziyyəti yaşamasına görə atılan addım ədaləti təmin etmiş olur. Dediyimiz kimi vətəndaş həmrəyliyinə, vətəndaş sülhünə xidmət edir. 31 dekabr dünya azərbaycanlıların həmrəyliyi və yeni təqvim ili qarşısında belə bir addım atıla bilərmi? Bu, əlbəttə ki, dövlətin kompetensiyasında olan bir məsələdir. Əf komissiyası bunun üzərində addım ata bilər. Lakin bu barədə bir komissiya üzvü kimi ayrıca fikir söyləmək subyektiv olar. Parday Kartunyan, Vardanyan və digərlərinin istintaqı barədə iqtidar istintaqına yer edilir və məhkəmə gəndirilir. Həmin işlərlə bağlı vahid baş prokurorluqda vahid istintaq əməliyyat qrupu yaradılmışdır. Bütün istintaq hərəkətlərdə həyata keçirilir. Azərbaycan xalqı bu istintaqın gedişatı və onun nəticələri barədə tam məlumatlı olacaqdır və Azərbaycan xalqının haqqı var ki, bu işlərin nəticələri barədə məlumatlı olsun. Biz bunu təmin edəcəyik. Tam beynəlxalq konvensiyalara, Azərbaycan Milli Qanunvericiliyinin tələblərinə uyğun olaraq istintaq aparılır və məhkəməyə veriləcəkdir. Ümummilli lider Heydər Əliyevin anım günü ilə əlaqədar Müdafiə Nazirliyinin rəhbərliyi Fəxri Xiyabanı ziyarət edib. Ulu Öndərin məzarı önünə əklil və gül dəstələri qoyularaq xatirəsi dərin hörmət və ehtiramla yad edilib. Dünya şöhrətli siyasətçi, xalqımızın ümummilli lideri Heydər Əliyevin anım günü ilə bağlı Baş Prokuror Kamran Əliyev, prokurorluğun rəhbər heyəti və prokurorluq əməkdaşları Fəxri Xiyabanı ziyarət edib. RTV xəbər verir ki, Ulu Öndərin məzarı önünə gül dəstələri qoyulub, əziz xatirəsi dərin ehtiramla yad edilib. Görkəmli oftalmoloq alim akademik Zərfə xanım Əliyevanın da xatirəsi yad edilib, məzarı üzərinə gül dəstələri qoyulub. Azərbaycan bugünkü varlığından, bugünkü inkişafından, bugünkü qələbələrindən Ulu Öndər Heydər Əliyevə borcludur. Onun siyasətinə borcludur və təbii ki, onun siyasətinin uğurla davam etdirilməsi möhtərəm cənab prezident İlham Əliyev tərəfindən həyata keçirilmişdir və məhz bu gündə Azərbaycan bölgədə ən aparıcı dövlətdir və regionda heç bir məsələ Azərbaycanın mövqeyi nəzərə alınmadan həll edilə bilmir. Təxminən 70.000-ə yaxın insanın 2026-cı ilədək Ağdam, Füzuli, Xocavənd və Tərtər rayonlarına böyük qayıdış nəzərdə tutulub. Təkcə Ağdam şəhərinə 20.000 insanın köçü nəzərdə tutulur. Füzuli şəhərində isə bu rəqəm təxminən 10.000-ə yaxın təşkil etməlidir. RTV xəbər verir ki, bunu jurnalistlərə açıqlaması zamanı Qarabağ iqtisadi rayonuna daxil olan işğaldan azad edilmiş ərazilərdə Şuşa rayonu istisna olmaqla Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəsi Emin Hüseynov deyib. Onun sözlərinə görə növbəti il tikinti üzrə icra işlərinin pik dövrünə təsadüf edəcək. Demək olar ki, layihələndirmə işlərinin 80% yekunlaşmaq üzrədir deyə Emin Hüseynov əlavə edib. 2023-cü ildə Azərbaycanda 1,5% iqtisadi artım proqnozlaşdırılır. RTV xəbər verir ki, bunu Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin sədri Tahir Mirkişili bildirib.
O cümlədən qeyri-neft qaz sektoru üzrə 2,5% artım nəzərdə tutulub, deyə o qeyd edib. Xatırladaq ki, bu ilin yanvar-oktyabr aylarında Azərbaycanda 100,9 milyard manatlıq və yaxud ötən ilin eyni dövrü ilə müqayisədə 0,5% çox ümumi daxili məhsul istehsal olunub. Son bir ildə iqtisadiyyatın neft-qaz sektorunda əlavə dəyər 2,3% azalıb, qeyri-neft-qaz sektorunda isə 3,1% artıb. Globus Sakura World 2023-cü ilin ən yaxşı futbolçusu adına namizədlərin yekun siyahısını açıqlayıb. 11 oyuncu mükafata iddiasını davam etdirəcək. RTV xəbər verir ki, bunlar Jude Bellingham, Vinicius Junior, Karim Benzema, Kevin De Bruyne, Erling Haaland, Bernardo Silva, Kylian Mbappe, Lionel Messi, Victor Osimhen, Mohamed Salah və Cristiano Ronaldo'dur. İlin futbolçusu 2024-cü il yanvarın 19-unda açıqlanacaq. Xatırladaq ki, ötən il bu mükafatın sahibi Fransa millisinin hücumçusu Kylian Mbappe olub. Dekabrın 11-də UNESCO-nun mənzil qərargahında silahlı münaqişə zamanı mədəni mülkiyyətin qorunması üzrə 1954-cü il Haqa Konvensiyasına tərəf ölkələrin 15-ci görüşü keçirilib. Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsindən bildirilib ki, görüşün gündəliyinə Azərbaycan tərəfindən daxil edilən minaların mədəni irsə təsiri mövzusunda qətnamə layihəsi konvensiyaya 135 tərəf ölkənin yekdil qərarı ilə qəbul edilib. Sənəddə minalar və digər partlayıcı qurğuların istifadəsinin mədəni mülkiyyətə qarşı ciddi təhlükə yaratması ilə bağlı narahatlıq ifadə olunur. Qeyd edək ki, minaların mədəni irsə təsiri mövzusu UNESCO tarixində müzakirəyə çıxarılan və yekdilliyi ilə qəbul edilən ilk qətnamədir. Azərbaycanın həbs etdiyi erməni separatçılarının istintaqı davam edir. RTV-nin məlumatına əsasən bunu Baş Prokuror Kamran Əliyev jurnalistlərə açıqlamasında bildirib. Onun sözlərinə görə istintaq yekunlaşdıqdan sonra Azərbaycan ictimaiyyətinə, xalqına ətraflı məlumatlar veriləcək. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətində ümummilli lider Heydər Əliyevin xatirəsinə həsr olunan tədbir keçirilib. Dövlət xidmətinin rəhbər heyəti, aparatın və Bakı qarnizonunda yerləşən struktur bölmələrin hərbi qulluqçuları Fəxri Xiyabanda Ulu Öndər Heydər Əliyevin məzarını ziyarət ediblər. Həmçinin görkəmli oftalmoloq alim akademik Zərfə xanım Əliyevanda məzarı ziyarət olunub. Ümummilli liderin bəlkə vasiyyətinin ən böyüyü Qarabağın azadlığıydı. Bu yıl Qarabağ bütünüyle azat olmuştur. Toprak bütünlüğü tesis edilmiştir. Egemenliği tamamıyla sağlanmıştır. Ve umummilli liderin ortaya koymak istediği bütün siyasetlerin de Cenab-ı Prezident İlham Aliyev tarafından tamamıyla ortaya konulduğunu, ki bu kendisinin ifadesidir. Rahmetli babamın yapmak isteyip de yapamadığı hiçbir şey kalmamıştır. Hepsini tamamladık şeklinde ifadesi vardı. Biz de buna bütünüyle inanıyoruz. Umummilli liderin Türkiye ile geliştirdiği siyaset, ilişkiler Cenab-ı Prezident İlham Aliyev ile Cumhurbaşkanımız Recep Tayyip Erdoğan'la en yüksek seviyede kaldırılmıştır. Bugün Türkiye-Azerbaycan ilişkileri dünyaya örnektir. Emsali de yoktur. Biz bunu umummilli lider Haydar Aliyev'den miras aldık ve yaşatma azmiyle de çalışıyoruz. Bir kez daha rahmetle anıyoruz. Ötən il Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti və İsveçrənin Stadler şirkəti arasında imzalanan müqaviləyə uyğun olaraq gətirilməsi nəzərdə tutulan 10 qatarın 4-ü bu ilin sonuna qədər təhvil veriləcək. RTV xəbər verir ki, bunu Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Rövşən Rüstəmov jurnalistlərə açıqlaması zamanı bildirib. Bu il gətirilən 4 qatarın sınaqlarından sonra 2024-cü ilin mart ayından istifadəyə veriləcək deyə sədr əlavə edib. Qəbələdə təşkil olunan Vüqar Həşimov memorialı 2023-ün bağlanış mərasimi keçirilib. RTV-nin məlumatına görə Azərbaycan Şahmat Federasiyasının prezidenti Mahir Məmmədov çıxışında yarışın yüksək səviyyədə təşkil olunduğunu vurğulayıb. Təşkilat komitəsinin rəhbəri Qasım Həşimov da çıxışında turnirin keçirilməsinə dəstək olan qurumlara minnətdarlığını bildirib. O, 9-cu Vüqar Həşimov memorialı 2023-ün qalibi olan Hindistan şahmatçısı Vidit Santosh Gujratiyə kuboku təqdim edib.
Azərbaycanda gələn il iyulun 1-dən qüvvəyə minəcək rəqabət məcəlləsində sahibkarlar üçün kifayət qədər hüquq nəzərdə tutulub. RTV xəbər verir ki, bunu Milli Məclisin İqtisadi, Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin sədri Tahir Mirkişili bildirib. Məcəllənin qəbulunda məqsəd özəl sektor, ümumilikdə sahibkarlıq üçün daha yaxşı, əlverişli rəqabət mühiti yaradılması, İnhisarçılarla mübarizə, qeyri-bərabərliyin bir çox hallarda ədalətsizliyin aradan qaldırılması ilə özəl sektorun daha çox inkişafına nail olmaqdır. Bildiyiniz kimi, qəbul olunan dövlət proqramlarında növbəti illərdə iqtisadi artımın əsas və müstəsna mənbəyi kimi özəl sektor göstərilir. Məcəllədə özəl sektorda baş verəcək hər hansı ayrı seçkiliyə qarşı hüquqi mexanizmlərin yaradılması nəzərdə tutulur, deyə Tahir Mikşili qeyd edib. Rusiyanın dövlət başçısı Vladimir Putinin prezident seçkilərində etibarlı nümayəndələrinin siyahısı tərtib olunur. Tanınmış rejissor Nikita Mixalkov, müğənni Şaman, Mariinsk və Böyük Teatrın baş direktoru Valeri Gergiyevin Vladimir Putinin seçkidə vəkili olmaq məsələsinə baxılır. Məlumata görə martın 17-sində keçiriləcək prezident seçkilərində etibarlı şəxslər siyahısında hərbi zabitlər, onların arasında Komsomolskaya Pravdanın hərbi müxbiri Aleksandr Kots da olacaq. Azərbaycanda səfərdə olan Gürcüstan parlamentinin sədri Şalva Papuaşvilinin başçılığı etdiyi nümayəndə heyəti, müasir müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu Heydər Əliyevin xatirəsini dərin ehtiramla yad edib, məzarı önünə əklil qoyub tər çiçəklər düzüb. Daha sonra nümayəndə heyəti Şəhidlər Xiyabanını ziyarət edərək, ölkəmizin azadlığı və suverenliyi uğrunda canlarından keçən qəhrəman vətən övladlarının xatirəsini hörmətlə anıb.